Salam, hər vaxtınız xeyir olsun əziz izləyicilərim. Allahın salamı olsun hər kəsə. Mən bugün dadlı, ləzzətli balıq bişirəcəyəm. İstədim sizinlə də paylaşım. Gördüyünüz kimi çəki balığı, qırmızı balıqdan istifadə edirəm. Buna gedən ləvazimatlar duz, istiot, un. Adətən balığı una batırıb qızardılar. Mən isə başqa bir tərzdə bişirəcəm. İstədim görəsiniz. 400 qram sudan istifadə edirəm. Qatılaşana qədər undan istifadə edirəm. Lazım olarsa un yenə də əlavə etmək olar. Və istiotdan əlavə edirik. İstiot da zövqə görədir. Duz isə bir xörək qaşığı. Yaxşıca qarışdırırıq. Əgər duru olarsa, yenə də un əlavə etmək lazımdır. İstəyənlər mikserlə və ya qaşıqla qarışdıra bilərlər. Mənə qaşıq rahat olduğu üçün qaşıqdan istifadə edirəm. Gördüğünüz kimi duru olduğu üçün yenə də biraz un əlavə etmək lazımdır. Artıq hiss edirəm ki, əlimin altında qatılaşıb. Çox dadlı, ləzzətli balıq qızaranda görünüşü də, dadı da çox gözəl olur. Artıq hazırdır. İndi mən balıqları qabın içərisinə əlavə edəcəyim. İndi isə mən belə bir aş süzəndən istifadə edəcəm. Və balıqları qabın içərisinə əlavə edirəm. Yaxşıca oyuruz, çevirirəm. Tam qarışır una. Duz istiyor. Balığa tam canından çəkir. Sonra isə belə çıxardıb aş süzənə yığırıq ki, içində suyu qalmasın. Onda tavadan da yağ sıçramır qazın üzərinə və ya başqa bir yerlər. Əziz izləyicilərim, kanalıma abunə olub, like edib, bildirişləri açmağı unutmayın ki, paylaşdığım videolardan xəbərdar olasınız. Dadından belə doya bilməyəcəyiniz balıq. Balığı biz çox sevirik. Çox vitaminlidir. Özünüz bilirsiniz ki, balığın gözə çox xeyri var. Hamısını beləcə una batırıb çıxardırıq. Suyu qalmasın deyə aş süzənə də yığırıq. Tam suyu çəkiləndən sonra bişirəcəm.
Aha. Qoyuruq suyu tam çəkilir. Və suyu çəkildikdən sonra pişirməyə başlayacağım. Artıq tavanı qoymuşam qızmağa. Üzərinə duru yağdan istifadə edirəm. İstəyənlər çörək yağından da istifadə edə bilərlər. İndi isə mən balıqları yavaş-yavaş yerləşdirəcəm yağın üzərinə. Yavaş-yavaş qoyulub qəşəng oyuz-boyuz qızarır. Yağda görürsünüz, unda qızardanda qırıntılar tökülür. Amma belə unu suda düzəldəndə yağın üzərinə qırıntılar yığılmır. Çox səliqəli və sıçramır. Artıq balıq qızarır. Mən indi çevirəcəm. Əziz izləyicilərim, gördüyünüz kimi adətən balıq hər bir yerə sıçrayan bir yeməkdir. Amma gördüyünüz kimi onu belə düzəldəndə bir damcı belə sıçramaq söhbəti yoxdur. İndi isə balığın çeviririk. Buyurun, yaxşıqla qızardırıq. Əziz izləyicilərim, kanalıma abunə olub, like edib, bildirişləri atmağı unutmayın ki, paylaşdığım videolardan xəbərdar olasınız. Bir like eləməyiniz yetər. Artıq tam qızaranları qızartmaq. Tam qızardırıq. Yenə də hər iki tərəfini qızardırıq. Dadlı, ləzzətli, çox gözəl görünüşlü qızarıb. Elə qızartmışam ki, sümüklü balıq deyil, tam sümüklü balıq deyil. Amma sümüklü balığı da belə qızardanda içində qızarır, sümüklü də yemək olur. Çox gözəl, çox dadlı, ləzzətli olur. Artıq gördüyünüz kimi mən balıqları qızartdım. Göründüyü kimi çox gözəl, çox ləzzətli, çox dadlı bir yemək alındı. Əziz izləyicilərim, göz haqqınızı halal edin. Allah hamının ruzusun, bərəkətin halalından etsin. Sağ olun, gələn görüşünədək kanalıma abunə olub, like edib, bildirişləri atmağı unutmayın ki, paylaşdığım videolardan xəbərdar olasınız. Sağ olun.